Maxim Gorki, Zevkil Gari. Birinci hissi. Ben bu hikayeleri Bessarabiya'da, Akkerman yakınlığında, deniz kenarında işitmişim. Bir gün benimle işleyen Moldovanlar akşamçağı üzüm dermeyi kurtarıp, deste ile deniz kenarına gittiler. Ben ise Zevkil Gari ile üzüm teneklerinin kalın kölgelikleri altında uzanıp, denize gedenlerin karanlıkta, tünd yaşıl yarpaqlar arasında qərq olan kölgələrinə baxırdı. Qalın saçları çiyinlərinə tökülmüş, qara bığlı, gödəkçə və enli şalvar geymiş qıpqırmızı kişilər, alagözlü şux qadınlar və qızlar oxuyaraq gülərək gedirdilər. Qadınların ipək kimi qara saçları pərakəndə idi. İsti və xəfif külək bu saçları oynadır, saçlara hörülmüş pulları singildədirdi. Dalğa-dalğa əsən külək bəzən görünməz bir şeyin üstündən adlayırmış kimi, daha da qüvvətlənir və qadınların saçlarını başları üstündə əfsanəvi at yalı kimi yerləyir. Bu da qadınları qəribə və xəyali bir şəklə salır. Onlar get-gedə bizdən uzaqlaşır, gecə və xəyalət isə onları daha da gözəlləşdirir. Birisi kamança çalırdı. Bir qız məlahətli səslə oxuyurdu. Qəhqəhələr işlənirdi. Hava dənizin və bir az əvvəlki güclü yağışdan islanmış torpağın rütubətli qoxusu ilə dolu idi. Göydə qəribə görkəmli, əlvan bulud parçaları hələ də süzüldü. Bu buludlar bir tərəfdə tüstü qədər xəfif və mavi, o biri tərəfdə bozuntul və qaya parçası kimi görünən tünd qəhvəyi rəngdə idi. Bunların arasında ulduzların qızıl zərrələri ilə bəzənmiş tünd mavi göy parçaları nəzərləri oxşayırdı. Bütün bu səslər və ətirlər, buludlar və insanlar çox gözəl, lakin kədərli idi. Bir əfsanə başlanğıcını xatırladırdı. Hər şey əcaib və ahəngzar idi. Lakin səs səmir olmadığından sanki artıq hər şey böyüməkdən qalıb, ölməkdəyil. Haykü isə get-gedə zəifləşib itir və kədərli bir ağa dönürdü. Zergil qarı başı ilə onları göstərib, sən nə üçün onlarla getmədin, deyə soruşdu. Zaman onun belini iki qat bükmüşdü. Getmişdə qarı olan gözləri, İndi bulanıqdı, yaşarırdı. Onun quru səsi əcaib bir halda titrəyir və şıqqıldayırdı. Sanki qarı sümükləri ilə danışırdı. İstəmirəm, deyə cavab verdi. Ax, siz ruslar, anadan qoca doğulursunuz. Hamınız iblis kimi qara qabaqsınız. Bizim qızlarımız səndən qorxurlar. Sən ki, cavan və qüvvətlisən. Ay doğdu. Onun dairəsi böyük və qan kimi qıpqırmızı idi. O sanki ömründə çoxlu insan əti yeyib qan içdiyi üçün belə kök və nəhəng görsənir. Yarpaqların kölgələri tor kimi üstümüzdə düşüb titrəyirdi. Sol tərəfimizdə ayın mavi işığında parlayan buludların kölgələri düzənlik üzərindən axıb keçdi. Onlar indi daha şəffaf və parlaq görünürdülər. Bax, odur, Varra gəldi. Mən qarının titrək və əhri barmaqları ilə göstərdiyi tərəfə baxdım. Orada buludların kölgələrindən başqa bir şey yox idi. Kölgə parçaları çox idi. Ən qara və kəsif bir kölgə isə o birilərindən daha alçaqdə və sürətlə üzürdü. Bu kölgə yerə daha yaxın olan və daha sürətli üzən bir bulud parçasından düşürdü. Orada heç kim yoxdur, dedim. Sən mən qarıdan da körsən. Odur, bax, qaraltı düzənlikdə də yürüyür. Mən yenə baxıb kölgədən başqa bir şey görmədim. O kölgədir. Sən nə üçün onu Larra deyirsən? Çünki o Larradır. O indi kölgəyə dönübdür. Zamanı onu o günə salıbdır. Neçə min ildir ki yaşayır. Günəş onun bədənini, qanını, sümüklərini qurudur. Külək onu toz kimi havaya soxurubdur. Lovğa adamı Allah bu halı salır. Bu əhvalatın düzənlikdə yaradılmış ən yaxşı nağıllardan biri olduğunu hiss edib, söylə görək o necə olub, dedim. Qarı əhvalatı mənə nağıl eləməyə başladı. Bu əhvalatdan neçə illər keçmişdir. Dənizin otayında, çox uzaqda, gün çıxanda böyük bir çay basar var. O yerin hər bir yarpağı və otu, günəşin şiddətli istisindən qorunmaq üçün insanlara istədiyi qədər bol kölgə verir. O yerin torpağı çox bərəkətlidir. Orada qüdrətli bir tayfa yaşayır. Onlar sürü otarır, öz qüvvət və mərdliklərini ovçuluğa sərf edirdilər.
Her okuldan sonra yiyip içip nəğmələr oxuyur və qızlarla əylənir. Bir gün ziyafət vaxtı bir qara quş göydən inib qızlardan birini, zərif, qara saç bir qızı götürüb havaya qalxdı. Kişilərin quşa atdığı oxların hamısı qayıdıb yerə düşdü. Sonra bir müddət qızı axtardılar. Heç yerdə tapa bilmədilər. Axırda dünyada hər şey yaddan çıxan kimi qız da yaddan çıxdı. Qarı bir ah çəkib dayandı. Onun danışarkən cığıldayan səsi sinəsində toplanmış qədim xatirənin naləsini andırırdı. Dəniz də sanki öz kənarında var olmuş qədim bir əfsanənin başlanğıcını təkrar edir. Lakin 20 ildən sonra qız özü yorğun və qocalmış bir halda gəldi. Özü ilə 20 il əvvəlki gözəlliyində olan gözəl və qüvvətli bir oğlan gətirmişdi. İndiyə dək harada olduğunu qızına xəbər aldılar. Qız dedi ki, həmin qara quş onu aparıb dağların arasında öz arvadı kimi saxlamış, bu oğlan da həmin qara quşun oğludur. Qara quşun özü dünyadan getmişdir. Qocalıb zəifləşməyə başladığı vaxt axırıncı dəfə yüksəklərə qalxıb, orada qanadlarını bükərək ağır bir daş kimi iti qayaların üstünə düşüb öldü. Hamı təəccüblə qara quşun oğluna baxır, özləri ilə onda bir fərq görmür. Ancaq onun gözlərində quşlar padişahına məxsus məğrurluq və soyuqluq var. Ondan söz soruşanda keyfi hissəsi cavab verərdi, istəməsə susardı. Ağsaqqallarla öz tay tuşları kimi danışardı. Ağsaqqallar onun bu hərəkətindən inciyib, ona ucu itilənməmiş ləkəsiz ox adı qoydular və dedilər ki, bizə burada min sənin kimlər və səndən daha böyüklər ehtiram edirlər. Cürət də qocaların gözlərinə baxıb dedi ki, onun kimisi yoxdur. Hamı onlara ehtiram etsə də, o bunu etmək istəmir. Oho, onda qocalar bərk acıqlanıb dedilər. Ona bizim aramızda yer yoxdur. Qoy hara gedir getsin. O gülüb keyfi istədiyi yerə getdi. Gözlərini onun üzərinə zilləyib baxan gözəl bir qıza yaxınlaşdı və onu qucaqladı. Bu qız onu töhmətləndirən ağsaqqallardan birinin qızı idi. Qız atasından qorxduğundan oğlanın gözəlliyinə baxmayıb onu itilədi. O da qızı vurub yıxdı və sinəsinin üstünə elə çıxdı ki, qızın ağzından qan göyə fışqırdı. Qız dərindən bir ah çəkib ilan kimi qıvrıldı və öldü. Bunu görənlərin hamısı qorxuya düşdü. Çünki onların gözləri qabağında qadın öldürmək ilk hadisə idi. Uzun müddət hamı sakit durub, açıq gözləri və qanlı ağzı ilə dinmədən qisas tələb edən qıza və hamının qarşısında qızın yanında soyuq lovha başını dik tutub durmuş oğlana tamaşa edirdi. Oğlan sanki cəza tələb edirdi. Xalq özünə gələndən sonra onu tutub qollarını bağladılar və beləcə qoydular. Onlar bu fikirdə idilər ki, oğlanı bu saat öldürmək yüngül bir cəzadır. Belə öldürmək nə oğlana bir həqarət, nə ağsaqqallara bir qənaət gətirə bilər. Gecə getdikcə qəribə və xəfif səslər dolur, böyür və möhkəmlənir. Düzənlikdə çöl çıçanları həzin-həzin cıvıldaşırdı. Üzüm tənəklərinin yarpaqları arasında cırcıramalar cırıldayırdı. Yarpaqlar sanki nəfəs dərib bir-birləri ilə söhbət edirdilər. Əvvəl qan rəngində olan bədirlənmiş ay yerdən uzaqlaşdıqca ağarır və getdikcə düzənliyə bol-bol mavi zülmət saçırdı. Bəli, ağsaqqallar cinayətə layiq cəza təyin etmək üçün toplandılar. Oğlanın hər ayağını bir ata bağlayıb şaqqalamaq istədilər. Bu onlara yüngül göründü. Hər adamın bir ox vurmasını fikirləşdilər. Bu da qəbul edilmədi. Odda yandırmaq təklif olundu. Lakin bələdə də tüstü onun çəkdiyi əzabı görməyə mani olardı. Çox təkliflər olundu. Lakin bunların heç biri xoşa gəlmədi. Oğlanın anası dizi üstündə çöküb, nə ağlamaq üçün göz yaşı, nə oğlunun bağışlanması üçün söz tapırdı. Qocalar çox danışdılar. Axırda ən ağıllarından biri xeyli fikirləşdikdən sonra dedi, gəlin ondan gördüyü işin səbəbini soruşaq. Mənim qolum açın, mən sizinlə qolu bağlı danışmayacaqam, dedi və qolları açılandan sonra soruşdu. Nə istəyirsiniz? Oğlan bu sualı elə verdi ki, güya qarşısında duranlar onun qulları idi. Ağıllı qoca dedi, sən bizim sualımızı eşitdin mi? Nə üçün mən öz hərəkətlərin barəsində sizə izahat verməliyim? Səni anlamaq üçün lovğa insan.
Terbi yoktur. Sen öleceksin. Gördüğün işi bize anlat. Biz sağ kalacağız. Ve bildiklerimizden daha artık bilmeyi. Elbette bize faydası var. Yaxşı söyleyirim. Ama ne ettiğimi sözüm de yaxşı anlamıyorum. Məni rədd etdiyi üçün onu öldürdüyümü zənn edir. Çünki o mənə lazım idi. O ki sənin deyildi, dedilər. Məgər siz ancaq öz üzgülərdən istifadə edirsiniz? Mən baxıram, hər adamın ancaq dili, əli və ayağı var. Lakin heyvanlara, arvadlara, torpağa və bir çox başqa şeylərə hakimdir. Ona dedilər ki, insan almaq istədiyi hər bir şeyin əvəzində özündən bir şey verir. Öz ağlını, qüvvəsini, bəzən canını. O cavab verdi ki, özünü tamamilə mühafizə etmək istəyir. Onunla çox danışdılar. Nəhayət onun sözlərindən anlaşıldı ki, o dünyada özünü birinci adam hesab edir və özündən başqa heç bir şey görmür. Onun bu cür özünü təkliyə məhkum etməsi hamını dəhşətə saldı. Onun nə tayfası, nə anası, nə heyvanı, nə qadını var idi. O bunların heç birini istəmir. Cəmat oğlanın nə cür adam olduğunu anladıqda, yenə ona tətbiq edəcəkləri cəza haqqında fikirləşməyə başladı. Bu dəfə çox danışmaq lazım gəlmir. İndiyə də ki, dayanı mühakiməyə mani olmayan ağıllı aqsaqqal özü danışmağa başladı. Dayan, cəza var. Bu çox dəhşətli cəzadır. Siz 1000 il fikirləşsəydiniz, belə bir cəza düşünə bilməzdiniz. Onun cəza sözündədir. Onu bıraxın. Qoyun azad getsin. Onun cəzası budur. Bu halda bir möcüzə göründü. Bulutsuz göydən gürültü səsi gəldi. Bu qocanın sözünü təsdiq edən qüvvəydi. Hamı başa əyib dağıldı. İndi Lara, yəni rədd edilmiş, qovulmuş adlanan bu cavan, onu atıb gedən cəmaatın dalınca baxıb gülürdü. Bu dəqiqədən o, atası kimi azad və tək qaldı. Onun atası insan deyildi. Amma özü insan idi. İndi o, quş kimi azad yaşamağa başladı. O bir tayfanın içinə gəlir, heyvandan, qızdan əlini keçəni götürüb gedirdi. Ona o xatırdılar, amma gözə görünməyən ən ağır cəza örtüsü ilə sarılmış bədənini ox batmırdı. O zirək, yırtıcı, qüvvətli və sərt idi. Adamlarla da üz-üzə gəlmirdi. Onu ancaq uzaqdan görürdülər. O, uzun müddət 10 illərlə tək tənha, adamlardan uzaq gəzdi. Amma bir gün o, adamlara yanaşdı. Adamlar onu əhatə etdikdə yerindən tərpənmədi. Hətta özünü müdafiə etmək fikrinə belə düşmədi. Bu halda adamlardan birisi məsələni başa düşüb uca səslə qışqırdı. Ona dəyməyin, o ölmək istəyir. Hamı dayandı. Onlara bu qədər əziyyət və əzab verən adamı öldürməklə halını yüngüllətmək istəmədilər. Ona istehza edib gülməyə başladılar. Bu gülüşləri eşitdikcə onun bədəni titrəyirdi. O tez-tez əlini döşünə sürtüb, sanki sinəsində bir şey axtarırdı. Birdən yerdən bir daş götürüb adamları hücum etdi. Adamlar daşın qabağından qaçıb ona bir şey etmədilər. Nəhayət, o əldən düşüb çığırtı ilə yerə yıxıldı. Hamı kənarı çəkilib tamaşa etməyə başladı. Cavan ayağa qalxdı və kiminsə onunla dava etdiyi vaxt itirdiyi bıçağı tapıb öz sinəsinə vurdu. Bıçak daşa toxunmuş kimi ortasından sındı. Lara uzanıb başını yeri döyməyə başladı. Amma başının altındakı torpaq çəkilib bir çuxur əmələ gəldi. Adamlar sevindi. O ölə bilmir, dedilər. Onu tək qoyub getdilər. Cavan uzanıb gözlərini göyə dikdi. Göydə qara nöqtələr halında qüdrətli qara quşlar süzüldü. O uzanmışdı. Onun gözlərindəki hədsiz kədərlə dünyanın bütün məxluqatını zəhərləmək mümkün idi. O vaxtdan Lara azad və tənha qalıb ölüm axtarır. Odur ki, hər tərəfi gəzir. O indi kölgəyə dönür. Həmişə də belə qalacaq. O adamların dilini və əməlini anlamır. Həmişə axtarır, gəzir, gəzir. O yaşamır, amma ölüm də ondan qaçır. Adamlar arasında onun yeri yoxdur. Bax, lovğalığına görə insan belə cəzaya düşər olmuşdur. Qarı dərindən nəfəs alıb kiridi və başını aşağı salıb bir neçə dəfə qəribə vəziyyətdə yer qalandı. Mən ona baxdım. Mənə elə gəldi ki, qarını yuxu basır. Bilmirəm,
Nedense birdenbire mənim ona çok yazığım geldi. Hekayenin axırında onun sesi ucalıb, təhdid halını aldısa da, yenə onun danışığında bir qorxaqlıq ve acizlik hissi oldu. Sahildən oxumaq sesi geldi. Qərib oxuyurdular. Qabaqca pəstən oxunan nəğmə işlidir. Dalınca ikinci səs həmin nəğməni başdan başladı. Buna baxmayaraq ilk oxumağa başlayan öz oxumağında davam edirdi. Sonra üçüncü, dördüncü ve beşinci səslər də bu səslərə qarışdı. Birdən kişi xoru həmin nəğməni başdan başlayıb oxudu. Hər bir qadının səsi ayrıca çıxır. Bu səslər müxtəlif rəngli xırda çaylar kimi yüksək bir yerdən şəlalə tək yuvarlanır, cingildəyirdi. Yuxarı qalxan kişi səslərinin qalın dalğalarına qarışaraq qərq olduqdan sonra yenidən ayrılıb uçalır və bir-birinin ardınca aydın bir şəkildə yüksəklərə qalxır. Bu səslərdən dalğaların gürültüsü eşidildi. İkinci hissə. İzergil qarı başını qaldırıb güldü. Dişsiz ağzını açıb soruşdu. Başqa yerdə də belə nəğmələr eşitmisən mi? Eşitməmişəm. Heç vaxt eşitməmişəm. Deyə cavab verdi. Eşitməzsən de. Heç vaxt eşitməzsən. Biz oxumağı sevirik. Ancaq gözəllər yaxşı oxuya bilərlər. Yaşamağı sevən gözəllər. Biz yaşamağı sevirik. Bax, oxuyanlar bugün axşama dək işləməkdən yorulmayıblarmı? Gün çıxandan gün batana dək işləyib, ay doğan kimi oxumağa başlayırlar. Yaşamağı bacarmayanlar indi çoxdan yatıblar. Yaşamağı əziz tutub onun qədrini bilənlər isə oxuyurlar. Bəs can sağlığı necə? Deyə soruşdum. Can sağlığı bizim ömrümüzə kifayət edər. Can sağlığı. Sənin pulun olsa xərcləməzsən mi? Can sağlığı da qızıldır. Bilirsən mi, mən cavan vaxtımda nə eləyərdim? Gün çıxandan gün batana dək yerimdən durmayıb xalat oxuyurdum. Gün şahısı kimi cəld olduğum halda daş kimi hərəkətsiz oturmağa məcbur idim. Ağrıdan sümüklərim şıqqıldayana dək otururdum. Ancaq axşam olan kimi sevgilimin yanına qaçıb onunla öpüşürdüm. Beləliklə məhəbbət davam etdikcə 3 ay bu qədər yolu gedib gəldim. Hər gecə onun yanında olurdum. Amma yenə bu yaşa çatmağa qanım kifayət elədi. Nə qədər sevmişim, nə qədər öpüş verib öpüş almışım. Mən qadının üzünə baxdım. Onun qara gözləri yenə də bulanıb. Bu xatirələr onları əsla canlandırmırdı. Ay onun qara, qırışmış üzünü şıqlandırmışdı. Onun quru, çatlamış dodaqları, şiş, ağ tüklü çənəsi və bürüşmüş bayquş dimdiyi tək əyilmiş burnu aydın görünürdü. Yana qəvəzinə üzündə iki qara çökək var idi. Başındakı qırmızı cındır yaylığın altından çıxmış bir dəstə bozsaç, o çökəklərin birinin üstünü örtmüşdü. Üzünün, boynunun, qollarının dərisi qırışmış idi. İzergil qarı hər hərəkət etdikcə adama elə gəlirdi ki, indicə onun dərisi çatlayıb parça-parça olacaq, töküləcək və solğun qara gözlü quru bir skelet qalacaqdır. Qarı xırıltılı səs ilə yenə nəğmə etməyə başladı. Mən anamla bir yerdə Falç yaxınlığında, Lap Bırlat çayının kənarında yaşayırdım. Oğlan qayıqda bizim kəndə gələndə 15 yaşım var idi. O uzun boylu, çevik, qara bığlı, üzü gülə, qəşəng bir oğlan idi. Qayıqda oturaraq üzünü bizim pəncərə tərəf tutub uca bir səslə qışqırardı. Ey, şərabınız var mı? Yemək də istəyirəm. Pəncərəmi açıb yasəmən budaqlar arasından baxdım. Ayın işığında çayın suyu mavi bir rəng almışdı. O əynində ağ köynək, belində yanından uzları sallanmış enli qurşaq, bir ayaq qayıqda, o birisi kənarda dayanmışdı. O yana bu yana yırğalanaraq neysə oxuyurdu. Məni gördükdə, burada nə gözəl qız yaşayırmış, mən heç bunu bilmirdim, dedi. Elə bil məndən başqa bütün gözəlləri tanıyırdı. Mən ona şərab və bir parça bişmiş domuz əti verdim. 4 gündən sonra isə özümü tamamilə ona təslim etdim. Hər gecə onunla qayıqda gəzərdik. Gəlib yavaşca çöl çıçanı kimi fit verərdim. Mən də balıq kimi özümü pəncərədən onun yanına, çay kənarına atardım. Yola düşərdik. O purut balıqçılarından idi. Ana məhvalatı bilib məni döydükdə, o məni özü ilə bərabər Dobruca və oradan Dunay sahilinə getməmi təkid edirdi. Ancaq mən onu daha sevmirdim. Çünki oxuyub öpüşməkdən başqa bir şey bilmirdi.
Axırda ürəyim sıxılmağa başladı. O vaxt bizim yerlərdə qut sul qaçaqları olardı. Hər birinin də burada bir gözaltısı var idi. Onların keyfi kök idi. Görürdün qızlardan bəzi oturub, öz karpa digidinin intizarını çəkir və görəsən hansı dustaqxanadadır, hansı vuruşmada öldürdülər, deyə fikirləşirdi. Bir də baxırdın ki, tək başına ya bir iki yoldaşla bərabər göydən düşmə kimi hazır oldu. Sevgilisinə qiymətli hədiyyələr gətirdi. Niyə də gətirməsin? Bahasına ki, pul vermirdi. Orada istirahətlə məşğul olub, yoldaşlarının qabağında öz sevgilisi ilə iftihar edirdi. Bu da söz yox, qıza xoş gəlirdi. Mən qutsulla aşına olan bir rəfiqəmdən xahiş etdim ki, onu mənə göstərsin. Onun adı nə idi yadımdan çıxıb? Yadımda şey qalmır. Neçə illər bundan qabaq olan işdir. Əlbəttə yaddan çıxacaq. O məni oğlanla tanış elədi. Yaxşı oğlan idi. Saçı, bığları sapsarı idi. Dəlqanlı bir oğlan idi. O bəzən kədərli, bəzən nəvazişli, bəzən də vəhşi kimi bağırıb dalaşan bir gənc. Bir dəfə mənə bir sillə vurdu. Mən pişik kimi onun döşünə atılıb dişlərimi sifətinə ilişdirdim. O vaxtdan sifətində çökək qalmışdı. Mənim o çökəyi öpməyimdən xoşlanırdı. Bəs o balıqçı necə oldu deyə soruşdum. Balıqçı mı? O da burada qaçaqlara qoşuldu. Qabaqca məni yola gətirməyə çalışdı. Suya atmaqla qorxutdu. Sonra onlarla birləşib özünə bir başqasını tapdı. Balıqçını da qaçağı da bir yerdə boğazına astılar. Mən onların tamaşasına getdim. Doğrucu da astılar. Balıqçının rəngi qaçmışdı. Özü də ağlayırdı. Qutsul çubuq çəkirdi. Əlləri ciblərində, çubuq damağında, bığının bir tərəfi çiyninə, o biri tərəfi döşünə sallanırdı. Məni görüb çubuğu ağzından çıxartdı və dedi, əlvida. Mən bir il onu xəyalımdan çıxarda bilmədim. Onlar Karpatdakı evlərinə gedərkən yolda bu bəlaya düçar oldular. Yolda bir Rumunlunun evinə qonaq gedirlər və orada da tutulurlar. Yalnız ikisini tutmuşdular. Bir neçəsini öldürmüşdülər. Qalanları isə qaçmışdı. Rumunun da haqqını qaydası ilə verdilər. Evini, dərmanını, taxılını yandırıb lüt qoydular. Axırda dilənç oldu. Bunu sən mi elədin? Deyə elə-belə soruşdum. Qutsulların dostları çox idi. Bir mən deyildim. Ən yaxın adamları onlar üçün yaz saxladılar. Dəniz kənarından gələn oxumaq səsi kəsildi. Bu dəfə ancaq dənizin dalğaları qarının səsinə səs verdi. Bu gür və kədərli səs gözəl bir səs idi. Dəniz kənarından danışıq və gülüş səsləri güclüşdürürdü. Gecə adamı xumarlandırmaqda, ayın mavi işığı da get-gedə artmaqda idi. Əmək həyatının və onun görünməz əhalisinin hənirtisini dalğaların şırıltısı ördürdü. Çünki külək güclənirdi. Qarı sözə davam elədi. Bir dəfə də bir türkü sevdim. Üsküdardakı hərəmxanasında yaşadım. Bir həftə yaşadım. Pis keçmədi. Axırda darıxdım. Çünki qadınlardan başqa heç kəsi görmürdüm. 8 arvadı var idi. Axşamacan işləri yeyib içmək və boş söhbətlər etmək idi. Gəh söyüşürdülər, gəh da toyuq kimi qaqqıldaşırdılar. Türk çox zəngin idi. Özü də cavan deyildi. Saç-saqqalına dən düşmüşdü. Rəftarı ağayana, danışığı amiranə idi. Qara və iti gözləri vardı. Baxışı ox kimi adamın ürəyini batırdı. Həmişə də namaz qılırdı. Mən onu bükrəşdə gördüm. Bazarda şah kimi dolanıb məğrur-məğrur ətrafa nəzər saldı. Mən onun üzünə baxıb gülümsədim. Elə o gecə məni küçədə tutub onun yanına apardılar. Onun peşəsi səndəl və palma ağacları satmaq idi. Bükrəşədə ticarət üçün gəlmişdi. Mənimlə gedirsənmi dedi. Gedirəm dedim. Çox yaxşı. Onunla getdim. Türk çox varlı idi. 16 yaşında qaraşın, gözəl, qəşəng bir oğlu var idi. O oğlana qoşulub Bolqaristana, Lompalankaya qaçdım. Orada ərinin mi, ya adaxlısının mı üstündə, yadımdan çıxıb bir Bolqar qadın bıçaqla məni sinəmdən yaraladı. Neçə müddət qadın manastırında xəstə yatdım. Bir palyaq qızı mənə qulluq edirdi. Artser Palank yanındakı başqa manastırdan bir gənc rahib tez-tez o qızın yanına gəlirdi. Onun qardaşı idi. Hər gələndə mənim qabağımda soğulcan kimi qıvrılıb açılırdı.
Elə ki sağaldım, həmin oğlanla onun vətəni olan Polşaya getdim. Dayan, bəs Cavan Türk necə oldu? Uşaq mı? Uşaq öldü. Bilmirəm evlərindən ayrı düşməkdənmi, ya məhəbbətdənmi. Kök bağlamamış cavan ağac günün hərarətindən quruyan kimi qurumağa başladı. Yadımdadır, rəngi ağarmış, buz parçası tək bacarmışdı. Sinəsində isə məhəbbət odu yanmaqda idi. Əyilib onu öpməyim üçün yalvarırdı. Mən onu çox istəyirdim, yadımdadır, çox öpürdüm. Axırda halı çox xarab oldu. Tərpənməyə haləti qalmadı. Yatır və sədəqə istəyən dilənçi kimi yalvarırdı ki, onun yanına uzanım, canını qızışdırım. Mən də uzanırdım. O saat gözləri zanlanıb, bədəni od kimi yanmağa başlayırdı. Bir dəfə oyanarkən bədəninin soyuduğunu, öldüyünü gördüm. Onun başı üstündə ağladım. Kim bilir? Bəlkə onu mənə öldürmüşdü. Axı o vaxtlar mən yaşda ondan iki qat böyük idim. Mən qüvvətli, təravətli idim. O nə idi? Uşaq. Qarı dərindən bir ah çəkdi. Mən onun üç dəfə xat çəkib, qurumuş dodaqlarının altında dua pıçıldadığını ilk dəfə gördüm. Onu söz üstə gətirmək üçün, bəli, sən Polşaya getdin, dedim. Hə, o palyaq balası ilə. O həm məzəli, həm rəzil bir adam idi. Ona arvat lazım olanda pişik kimi yalmanırdı. Dilindən isti bal axırdı. Lazım olmayanda məni qamçı kimi sərt sözlərlə söyürdü. Bir dəfə çay kənarında gəzirdik. O mənə lovğa-lovğa ağır bir söz dedi. Oh, oh, hirsim başıma vurdu. Qır qazanı kimi qaynadım. O balaca və yüngül idi. Onu bir çağa kimi yerdən götürdüm. Qabırğalarını elə sıxdım ki, göm-göy oldu. Sonra qaldırıb çaya atdım. Qışqırtısı gülməli idi. Mən yuxarıdan tamaşa eləyirdim. O da suyun içində çapalayırdı. Sonra qaçaraq oradan uzaqlaşdım. Ondan sonra daha onu görmədim. Bu barədə mən xoşbəxtəm. Sevib ayrıldığım adamların heç birisi ilə ikinci dəfə üz-üzə gəlməmişəm. Bu heç yaxşı görüş deyil. Sanki ölüyə rast gəlirsən. Qara çəkərək çiridi. Onun xatiratının diriltdiyi adamlar bir-bir gəlib gözlərimin önündə cilvələnməyə başladı. Odur, sarı saçlı, uzun bığlı, damağında çubuq, mərdanə, qorxusuz ölümə gedən cavan qutusu. Onun yəqin ki, hamıya diqqətlə baxan göy gözləri var. Puruddan gəlmiş qara bığlı balıqçı onunla yanaşı gedir. O ölmək istəməyi bağlayır. Ölüm qorxusundan saralmışdır. Gözləri süzülür, göz yaşından islanmış bığları əyilmiş və dodaqlarının ətrafına sallanmışdır. Odur yaşlı vüqarlı türk. O bəlkə də müstəbit və mövhumatçıdır. Oğlu da, öpüşdən zəhərlənmiş şərqin zərif çiçəyi də yanındadır. Budur, məğrur, zalim, şirindilli və soyuqqanlı palyaq. Bunların hamısı boz kölgə kimi gəlib keçirdi. Onların öpdükləri qurumuş, qansız, qəlbə arzusuz, gözləri fərəhsiz qadın isə mənim qarşımda əyləşir. Bu özü də bir kölgə misalındadır. O söhbətinə davam edirdi. Polşada yaşamaq mənim üçün çətin idi. Oranın əhalisi soyuqqanlı və yalancıdır. Mən onların ilan səsinə oxşayan dilini anlamırdım. Hamısı fısıldaşırdı, nə fısıldaşırdı. Yalancı olduqlarına görə Allah onlara belə bir ilan dili vermişdir. Hara gedəcəyimi bilmirdim. Gördüm ki, onlar siz ruslara qarşı qiyam etməyə hazırlaşırlar. Nəhayət Bohniya şəhərinə çatdım. Orada bir yahudi məni satın aldı. Məni özü üçün yox, satmaq, pul qazanmaq üçün aldı. Mən razı oldum. İnsan yaşamaq üçün bir iş bacarmalıdır. Mən heç bir iş bacarmadığımdan özümü satırdım. O vaxt mən fikir edirdim ki, yenə vətənin bırladı qayıtmaq üçün bir qədər pul yığsam, köhnə zəncirləri nə qədər möhkəm olsa da qıraram. Mən orada yaşayırdım. Yanıma dövlətli panlar gəlir, mənim mənzilimdə ziyafətlər düzəldirdilər. Bu da onlara çox baha oturmurdu. Mənim üstümdə savaşır, yolumda var yoxlarından keçirdilər. Birisi məni ələ gətirmək üçün uzun müddət çalışdı. Bir dəfə də gəldiyini və dalınca da nökərlərinin bir dolu torba gətirdiyini gördüm. Torbanı başımın üstündən boşaldanda qızıl pullar başıma dəyib yerə töküldü. Qızılların zingiltisi mənə çox xoş gəlirdi, amma mən onu qovdum. Onun sifəti çox qaba idi. Qarnı o qədər böyük idi ki, yastığa bənzəyirdi. Deyirdi, səni qızla tutmaq üçün mülkümü, evimi, atlarımı satmışam. Buna baxmayaraq mən onu qovdum.
Ben o zaman üzü çapık çavan bir palyakı sevirdim. Yunanlar uğrunda müharibə elədiyi zaman türklər onun sifətini qılıncla çalın çarpaz doğramışdılar. Belə də adam olarmı? Yunanlar hara, o hara. O ki palyak idi. Bununla belə gedib onların düşmənləri ilə dava eləyirdi. Türklər onun sifətini doğrayıb, sol əlindən iki barmağını kəsib, gözünün birini tökmüşdülər. O hara, Yunanlar hara. O ki palyak idi. Bilirsən mi, o igidlik göstərməyi sevirdi. Adam igidlik göstərmək istəsə, buna həmişə imkan və yer tapa bilər. İgidlik göstərməyə həyatda həmişə imkan var. Hünər göstərə bilməyənlər ya tənbəl, ya qorxaqdırlar. Ya da həyatın nə olduğunu anlamırlar. Çünki adamlar həyatın nə olduğunu bilsəydilər, hər biri orada bir üz qoyub gedərdi və həyat onları unudub məhv eləməzdi. Eh, o çapıq oğlan yaxşı adam idi. İş görmək üçün dünyanın o bir başına getməyə hazır idi. Deyəsən, onu sizinkilər ixtişaş vaxtı öldürdülər. Siz nə üçün macarları qırmağa gedirdiniz? Deyan, sus. Mənə susmağı əmr edən qarı birdən özü də kiridi və fikrə getdi. Sonra yenidən sözə başladı. Mən bir macar da tanıyırdım. Bir dəfə qışda yanımdan getdi. Baharda qar əriyəndən sonra onu çöldə başından güllə ilə vurulmuş tapdılar. Bəli, məhəbbət adamları taundan az qırmır. Hesablayan olsa az çıxmaz. Nədən danışırdın? Polşadan. Bəli, mən axırıncı oyunumu orada oynadım. Bir nəfər mülkədar oğluna rast gəldim. Gözəl bir oğlan idi. Şeytan kimi. Mən artıq qocalmışdım. Yaşım 2-20-yə çatmışdı. O da məğrur idi. Həm də biz qadınların əlindən nazlanmış bir oğlan idi. O mənə çox baha oturdu. Bəli, o mənə birdən-birə malik olmaq istədi. Mən özümü saxladım. Mən heç kəsə qul olmamışdım. Yahudiyə çox pul qazandırdıqdan sonra onunla əlaqəmi kəsmişdim. Krakovda yaşayırdım. O zaman mənim qızıllarım, atlarım, nökərlərim var idi. O məğrur iblis mənim yanıma gəlib gedirdi. İstəyirdi ki, mən özümü ona təslim edim. Biz şiddətli surətdə çəkişmədəydik. Hətta mən bu səbəbdən xarab olmağa başladım. Neçə müddət keçdikdən sonra yenə inadımı yeritdim. Oğlanı dizləri üstünə çöktürüb yalvarmağa məcbur etdim. Amma məni ələ gətirən kimi atıb getdi. Onda anladım ki, qocalmışam. Ah, bu çox acı bir hal idi. Mən o şeytanı sevirdim. Amma o mənə rast gələndə baxıb gülürdü. Nə qədər namərd idi. Başqaları ilə haqqımda söhbət eləyəndə də mənə ələ saldığını bilirdim. Ürəyim yanırdı. Doğrudur. Lakin yaxında yaşadığından mən yenə ondan həzz alırdım. Siz ruslarla vuruşmağa gedəndən sonra mən davam gətirə bilmədim. Nə qədər çalışdımsa ürəyimlə bacara bilməyib dalınca getdim. O Varşava yanındakı meşədə idi. Ora çatdıqda sizinkilərin onlara qalib gəldiklərini eşitdim. Onu əsir tutub yaxındakı kəndə aparmışdılar. Deməli, bir də onu görə bilməyəcəm, deyə düşündüm. Amma görmək istəyirdim. Görmək üçün yollar axtarırdım. Dilənçi cildinə girib üzümü sarıdım. Və axsaya-axsaya əsirlər olan kəndə getdim. Hər yer kazak və saldatla dolu idi. Bu səfər mənə çox ağır oturdu. Palyakların oturduqları yeri tapdım. Yaxınlaşmaq isə mümkün deyildi. Amma getmək lazım idi. Gecə onlara tərəf süründüm. Bostanın içi ilə ləklərin arası ilə süründüm. Yolumun üstündə saldat dayandığını gördüm. Palyakların ucadan danışdıqlarını və oxuduqlarını eşitdim. Allah haqqında bir mahnı oxuyurdular. Mənim arkad həkimi də oxuyurdu. Ürəyim qanla doldu. Fikir elədim ki, bir vaxt var idi, bu oxuyanların hamısı mənim dalımca sürünürdü. İndi isə mən bu sifətdə onun dalınca yerlə inan kimi sürünürəm. Çox ehtimal ki, bu sürünməyimin axırı ölümdür. Saldat şıqqıltımı eşidib qabağa eğirdi. Mən əlacsız qalıb ayağa qalxdım və ona tərəf yeridim. Əlimdə bir bıçaq da yox idi. Dilimdən və əlimdən başqa heç bir şeyə gümanım gəlmirdi. Heyf ki, bıçaq götürməmişdim. Saldata yavaşca dayan dedim. O isə qulaq asmayıb süngüsünü boğazıma dayadı. Mən yenə yavaşca öldürmə məni. İnsafın varsa sözümü dinlə. Mənim sənə verməyə bir şeyim yoxdur. Ancaq səndən xahiş edirəm, dedim. Saldat tüfəngi aşağı salıb yavaşca, arvad nə istəyirsən, rədd ol burada, dedi. Mən ona dedim, burada mənim oğlum dustaqdır. Anlayırsan mı saldat, oğlum? Sən də bir ananın oğlusan.
Deyil mi? İndi mənə bax. Mənim də sənin kimi bir oğlum oradadır. Qoy bir doyunca onun üzünə tamaşa edeyim. Bəlkə onu öldürdülər. Bəlkə sabah səni də öldürdülər. Sənin də anan ağlayacaq. Fikirləş. Gör anadan uzaq yerdə. Ananın üzünə baxmadan can vermək necə ağırdır. Mənim oğlum da mənim ayrılığıma davam gətirə bilməz. Özünə də, ona da, mən anaya da rəhmin gəlsin. Yağış yağı ikimiz də istadırdı. Külək vıyıltı ilə məni gah belimdən, gah sinəmdən itələyirdi. Mən daş kimi dayanan saldatın qabağında titrəyirdim. Saldat yoxdan başqa bir söz demir. Onun soyuq sözlərini eşitdikcə ürəyim od kimi yanır və arkedəki görməyə həvəsim artırdı. Mən bir yandan danışır, bir yandan da saldata diqqətlə baxırdım. Balaca arıq bir adam idi. Özü də öskürürdü. Saldatın qabağında çökərək dizlərini qucaqlayıb, gözü yaşlı yalvarırdı. Birdən saldat palçığın içini yıxıldı. Mən zəld onu üzü qoyu çevirib belini atıldım. Başımı su çalasına bastım ki, çığıra bilməsin. Çığıra bilməyib çabalayaraq məni belindən atmaq istəyirdi. Mən əllərimlə onun başını bacardıqca battağın dərin yerinə basırdım. Saldat nəfəsdən düşdü. Onu halətdə qoyub özümü palyaqlar oxuyan ambara tərəf attım və arkedik deyə yavaşca çağırdım. Palyaqlar fərasətlidirlər. Eşidən kimi səslərini kəsdilər. Onun gözləri gözlərimə sataşdı. Buradan çıxa bilərsənmi? Deyə soruşdum. Bəli, döşəmənin altından. Onda tez çıx. Üç nəfər, bir də mənim arkedeki ambarın altından çıxdılar. Arkedik, bəs keşikçi hardadır? Deyə soruşdum. Odur, uzanıbdır. Onlar əyilərək yavaş-yavaş getdilər. Külək və yağış get-gedə güclənirdi. Hamımız kənddən çıxıb meşə ilə dinməz-söylənməz gedirdik. Və çox da yeyin gedirdik. Arkedik mənim əlimdən tutmuşdu. Onun isti əli titrəyirdi. O danışmadıqca mən özümü daha bəxtiyərə hesab edirdim. Bu mənim həris ömrümün son gözəl dəqiqələriydi. Bir çəmənliyə çıxıb dayandıq. Onların dördü də məndən razılıq eləyirdi. Onlar uzun-uzadı danışdıqca mən qulaq asaraq gözümü sevgilimin üzünə dikmişdim. Onun nə edəcəyini gözləyirdim. Birdən məni qucaqlayıb nə isə dedi. Yadımda deyil. Elə çıxırdı ki, onu xilas etdiyim üçün təşəkkür edərək məni sevəcəyini söz verirdi. Dizi üstə qabağıma çöküb mənim kraliçam dedi. Bu adam nə qədər yalancı köpək idi. Mən onu təpiyimlə itələyib şillələmək istədim. Lakin o geri çəkilib ayağa qalxdı. Acıqlı, rəngi ağarmış bir halda qarşımda dayandı. O biriləri də başlarını aşağı salıb sakit durmuşdular. Dinmirdilər. Yadımdadır, onlara baxdıqda məni bir təmbəllik bastı. Darıxdım. Mən onlara dedim, gedin. O köpəklər, sən birdən dala qayıdıb bizim getdiyimiz yolu göstərməzsən ki, deyə soruşdular. Nə qədər alçaq adamlar idi. Çıxıb getdilər, mən də getdim. Sabahsı gün sizinkilər məni tutdular. Lakin tez buraxdılar. O vaxt avara gəzməkdə bir fayda olmayacağını görüb, özümə bir yuva tikmək lazım olduğunu düşündüm. Ağırlaşmışdım. Qanadlarım boşalıb, lələklərim solmuşdu. Artıq vaxt çatmışdı. Qaliçaya və oradan da Obruza gəldim. İndi budur. 30 ilə yaxındır ki, burada yaşayıram. Bir əlim də var idi. Maldavan idi. O da keçən il öldü. İndi isə tək yaşayıram. Deyib qarı əlini dənizə tərəf uzatdı. Və tək deyiləm, onlarla bir yerdə yaşayıram, dedi. Qarı əlini dənizə tərəf yellətdi. Oradan səs gəlmirdi. Hərdən qısa, aldadıcı bir səs eşidilib yenə tez batırdı. Onlar məni sevirlər. Mən onlara çoxlu hekayələr söylərim. Onlara da bu lazımdır. Hamısı cavandır. Mənim də onlarla günüm xoş keçir. Onlara baxıb deyirəm, bir vaxt mən də belə cavan idim. Ancaq o vaxtın adamları daha qüvvətli və daha oğlu idi. Odur ki, gün daha xoş keçirdi. Bəli. Qarı sustu. Onunla yanaşı oturmaq məni kədərləndirirdi. Qarı mürgüləməkdə idi. Dodaqları da yavaş-yavaş tərpənirdi. Bəlkə də dua oxuyurdu. Dəniz tərəfdən dağ silsiləsinə bənzər ağır, qara sərt bir bulud qalxdı və düzənliyin üstünə süründü. Onun zirvəsindən bulud parçaları qırılıb qabaqda yürüyür, ulduzların üzünü örtüldü. Dəniz uğuldayırdı. Yaxında təknələrin xışıltısı, öpüş və pıçıltı eşidilirdi. Uzaqda, düzənlikdə biri türürdü. Havada burnu azışdıran qəribə bir qoxu əmələ gəlir, sinirləri qıdıqlayırdı. Buludların qalan kölgələri yerə düşüb sürünür,
ve batıp təzədən yenə zahir olurdu. Ayın yerində bir ləkə qaldı. Onu da bulud parçaları tez-tez örtürdü. İçərisində gizli bir şey saxlamış kimi qara və dəhşətli düzənliyin uzaq yerlərində mavi rəngli xırda otlar yanıb sönməkdəydi. Sanki bir-birindən uzaqda dayanan bir neçə adam düzənlikdə bir şey axtarır və külək onların yandırdığı kibritləri tez-tez söndürürdü. Bu odlar gah burada, gah başqa yerdə yanıb sönürdülər. Bunlar bir çox qəribə və ancaq nağıllarda söylənilən mavi alovlardan başqa bir şey deyildi. Zergil qığılcımları görürsənmi deyə soruşdu. Mən əlimlə göstərərək, o mavi qığılcımlarmı deyirsən? Mavi mi? Hə onlardır demək, hələ də düşürlər. Yaxşı, yaxşı. Mən onları daha görmürəm. İndi daha görə bilmirəm. Qarıdan soruşdum. Bu qığılcımlar nədən əmələ gəlir? Bu qığılcımlar haqqında mən keçənlərdə bəzi şeylər eşitmişdim. Lakin bu xüsusda İzerge qarının nə söyləyəcəyini bilmək istəyirdi. Bu qığılcımlar Dankonun yanan ürəyindən çıxır. Dünyada bir ürək var idi, bir dəfə od tutub alışdı. Bu qığılcımlar ondandır. Bunun hekayəsini sənə nağıl edərəm. Köhnə nağıldır. Hamısı köhnədir. Görürsəm keçmişlərdə nələr var imiş. İndi isə heç bir şey yoxdur. Nə elə işlər, nə elə adamlar. Nə elə nağıllar? Nə üçün? De görüm. Deyə bilməzsən. Sən nə bilirsən? Siz cavanlar nə bilirsiniz? Gözünüzü yaxşı açıb keçmişə baxın. Orada hər sualda cavab taparsınız. Lakin baxmadığınız üçün də yaşamağı bacarmırsınız. Mən məgər həyatı görmürəm. Gözüm xarabdırsa da hər şeyi görürəm. Mən görürəm ki, insanlar yaşamırlar. Ancaq ölçüb biçirlər. Bütün həyatlarını da buna sərf edirlər. Vaxtlarını boş keçirib, özlərini məhv etdikdən sonra talihlərindən şikayətə başlayırlar. Talih nə etsin? Hər kəsin talihi öz əlindədir. Çox adam görürəm. Lakin aralarında bir qüvvətlisi yoxdur. Necə olublar? Gözəllər də getdikcə azalır. Qarı, qüvvətli və gözəl adamların hara getdiklərini düşünür, gözünü qaranlıq düzənliyə dikib, sanki cavab gözləyir. Mən sakit oturub onun hekayəsini gözləyir və sual verməkdən qorxurdum. Çünki sualım onun fikrini dağıda bilərdi. Qarı nağılına başladı. Üçüncü hissə. Keçmişlərdə yer üzündə bir tayfa yaşayır. Onların obasını üç tərəfdən keçilməz meşələr, bir tərəfdən isə düzənlik əhatə etmişdi. Bu adamların hamısı qüvvətli, igid və çox şənlidir. Bir dəfə onların başına bir bəla gəldi. Hardansa özgə bir tayfa onları öz yerlərindən çıxarıb meşənin dərinliklərinə qovdu. Meşə ilə qalın idi ki, yarpaqların arasında nə göy, nə də gün işığı görünürdü. Meşə qaranlıq və hər yer bataqlıq idi. Qalın bir-birinə dolaşmış ağacların arasında günün şöylələri güclə yol açıb bataqlıqları yetişirdi. Günün işığı bataqlığın suyuna düşəndə, oradan qalxan üfunətdən adamlar bir-bir qırılırdı. Arvad uşaq ağlaşmağa başladı. Kişilər də qəm dəryasına qərq oldular. Meşədən çıxmaq lazım idi. İki yol var idi. Biri, dala qayıtmaq. Orada qüvvətli və rəhimsiz düşmən dayanmışdı. İkincisi, irəli getmək. İrəldə isə yoğun budaqları bir-birinə sarınmış böyük ağaclar, köklərini batallığın dərinliyinə buraxıb, daş kimi sakit və hərəkətsiz durmuşdular. Bu ağaclar gündüz ala qaranlıqda, gecələr də tonqallar yanında adamların ətrafında daha çox sıxlaşırdılar. Gecə gündüz geniş düzənlik həyatına adət eləmiş bu tayfanın ətrafına sıx qaranlıq halqəsi bürümüşdü. Külək ağacların başı ilə oynayanda meşə daha qorxunc bir hal alırdı. Meşənin gürültüsü sanki içərisində gizlənənlər üçün bir matəm nəğməsi oxuyur və onları qorxudurdu. Bu adamlar necə də olsa qüvvətli adamlar idilər. Öz düşmənləri ilə ölüm-diri müharibəsinə girişib, ölümə gedə bilərdilər. Lakin onlar müharibə edə bilməzdilər. Çünki onların məqsədləri vardı. Öldükləri zaman bu məqsədləri də məhv olardı. Odur ki, uzun gecələri meşənin gürültüsü və batalıqların üfunəti içində düşünürdülər. Tonqalın kölgəsi onların ətrafında rəqs edirdi. Onlar isə bunun bir kölgə deyil, meşə və batalıqların mənhus cin və şeytanlarının şənlik etdiyini xəyal edirdilər. Adamlar oturub fikirləşirdilər.
Dünyada heç bir şey, nə qadın, nə də iş fikir qədər adamı qurudub ürəyini çəkməz. Adamların hamısı fikirdən zəifləşdi. Aralarına düşən qorxu onların möhkəm qollarını bağladı. Üfunətdən qırılanların və qorxudan özlərini itirənlərin üstündə ağlaşan qadınların səsləri dəhşətli idi. Qorxaqların səsləri meşədə əvvəlcə yavaş və vahiməli, sonra get-get ucadan eşidilirdi. Artıq düşmənin ayağına gedib özlərini və öz avadınlıqlarını qurban vermək istəyirdilər. İndi ölümdən ürküyə düşmüş hər kəs qul əməyindən qorxmurdu. Bu halda Danko gəlib onların hamısını bəladan qurtardı. Görünür ki, qarı Dankonun alovanın ürəyi haqqında dəfələrlə söyləmişdi. O səbəbdən hekayəsi uzun və hamar bir lent kimi uzanırdı. Onun nəğməyə bənzər danışığı, dərindən gələn səsi, bataqlıqların zəhərli nəfəsindən ölən bədbəxt adamların yaşadıqları meşənin gürültüsü mənim gözümün qabağında cilvələnirdi. Danko bu adamlardan biri idi. Özü də gözəl biri olan idi. Gözəllər həmişə cürətli olarlar. Danko yoldaşlarına dedi. Fikirlə müşkülü həll etmək olmaz. İş görməyənin də başına bir iş gələr. Nə üçün biz qüvvəmizi boş yerə fikir və qüssəyə sərf edirik? Qalxın, çalışıb bu meşədən çıxaq. Yəqin ki, bunun bir sonu var. Dünyada sonsuz bir şey yoxdur. Gedək, haydi. Baxıb gördülər ki, o hamıdan yaxşıdır. Onun ot səsinin gözlərindən igidlik yağırdı. Hamı bir səslə, apar bizi, dedilər. O da apardı. Qarı sustu və daha da qaranlıqlaşan düzənliyə baxdı. Dankonun yanan ürəyinin qığılcımları orada burada, uzaqlarda görünürdü. Bunlar yalnız bir an üçün alışıb solan zərif hava çiçəklərinə bənzəyirdilər. Danko qabağa düşdü. Qalan adamlar da ona inanaraq dalınca getdilər. Ağır və çətin bir yol idi. Qaranlıqda hər addımda bir bataqlıq həris və üfunətdə ağzını açıb adamları odurdu. Ağaclar möhkəm divar kimi onların yolunu kəsirdi. Budaqlar ilan kimi bir-birinə dolaşmış, ağaclar hər tərəfə kök atmışdı. Onlar hər addımda hədsiz qan tər tökürdülər. Çox yol getdilər. Getdikcə meşə qalınlaşır, adamlar qüvvətdən düşürdülər. Axırda Dankonun üzünə durub dedilər ki, naha geri bu cahil cavan cəmaatı haraysa aparır. Danko isə onların qabağında gedirdi. Gümrah və məğrur idi. Bir dəfə meşənin üzərində göy yoruldayıb, ildırım çaxdı. Ağacların arasına xəfif və müthiş pıçıltı düşdü. Meşə elə qaranlıqlaşdı ki, sanki dünya yaranandan indiyə kimi nə qədər gecə olmuşsa, hamısı bir yerə toplaşdı. Balaca adamlar böyük ağacların arası ilə gedirdilər. Böyük ağaclar şaqqıldayıb, guruldayıb, acıqlı nəğmələr oxuyurdu. İldırım ağacların üzərindən şığıyıb, soyuq işığını cəld onların üstündə salıb və yeni sönürdü. İldırımın soyuq şəfəqi ilə işıqlanmış ağaclar, canlı vücudlar kimi budaqlarını bir-birinə dolaşdırıb, qalın bir tor əmələ gətirir və sanki əsarətdən qaçmaq istəyən bu adamları tutub saxlamaq istəyir. Budaqların arasından qara və müthiş bir şey onlara tərəf baxırdı. Ağır və çətin bir yol. Adamlar yorulub tamamilə ümitsiz olmuşdular. Amma yorulduqlarını etiraf etməyi ar bilib, hamısı acıqlı bir halda qabaqlarınca gedən Dankonun üstünə düşür və onu rəhbərlik etməyi bacarmamaqda təqsirləndirirdilər. Hamısı yorğun və acıqlı bir halda, qaranlıqda ağacların gürültüsü altında dayanıb, Dankonu mühakimə etməyə başladılar. Dedilər, sən yaramaz və zərərli adamsan. Sən bizi bu qədər yol gətirib yorduğun üçün ölməlisən. Danko sinəsini qabağa verib dedi. Siz dediniz apar. Mən də apardım. Məndə aparmaq üçün cəsarət var idi. Sizi apardım. Lakin siz özünüzü kömək üçün nə etdiniz? Siz ancaq yeridiniz və bu uzun yolda gücünüzü axıra qədər sərf edə bilmədiniz. Siz bu yolu qoyun sürüsü kimi yeridiniz. Bu sözlər cəmaatı daha da acıqlandırdı. Hamı bir səslə, sən ölməlisən, ölməlisən, deyə bağırmağa başladı. Onların bağırtısı meşədə əks-səda verir və guruldayırdı. İldırım qaranlığı parçalayırdı. Danko yolunda səy və əmək işlətdiyi bu xalqa baxıb bir canavara döndüyünü gördü. Onun ətrafında çox adam durmuşdu. Lakin onların heç birinin sifətində ali canablıq yoxdur. Heç birisindən aman gözləyə bilməzdi. Odur ki, onun da ürəyində hiddət oyandı. Lakin bu adamlara olan məhəbbəti o hiddəti söndürdü. O bu adamları sevirdi və güman edirdi ki, özü olmasa onlar məhv olardı. Odur ki, onları xilas edib işıqlı bir yola çıxarmaq üçün ürəyindən parlaq bir od alovlandı. Bu coşqun alovun şüaları onun gözlərində də parlamağa başladı. Cəmaat bunu gördükdə
Gözündən saçılan qığılcımları hiddət və mübahisəyə hazırlaşmaq nişanəsi hesab edib, onu öldürməyin asan olmayacağını düşündülər. Danko onların fikrini anladı. Qəlbi kədərləndi. Ürəyinin odu daha da alovlandı. Meşə öz həzin nəğməsini oxuyur, göy yuruldayır və yağış yağırdı. Danko göy yurultusundan daha qüvvətli bir səslə bağırdı. Mən adamlar üçün nə edə bilərəm? Birdən o, öz köksünü parçalayıb oradan ürəyini çıxartdı və başının üzərinə qaldırdı. Ürəyindən günəş kimi, günəşdən daha işıqlı bir alov parlamaqda idi. İnsanlara olan böyük məhəbbət mənşəli ilə işıqlanan meşə sakit oldu. Qaranlıq o işıqdan qaçıb, əsəs meşənin dərinliyində, bataqlığın üfunətli ağzında gizləndi. Adamlar heyrətdən daş kimi donub qaldılar. Danko alovlanan və cəmatın yolunu işıqlandıran ürəyini yuxarı qaldıraraq qabağa düşüb, gedək, dedi. Heyran qalmış cəmat onun dalınca getdi. Meşə heyrətdən başını bulayıb səsləndi. Lakin yürüməkdə olan adamların hay-küyü onun səsini eşidilməz etdi. Alovlanmaqda olan qəribə bir ürəyin dalınca hamı cəd və sürətlə gedirdi. Yenə ölənlər olurdu. Lakin bu dəfə şikayətsiz və gözyaşı tökmədən ölürdülər. Danko isə yenə qabaqda getməkdiydi. Ürəyi əlində alovlanırdı. Birdən meşə onlardan aralandı. Lal və qara bir kütlə halında geridə qaldı. Danko qalan adamlarla bərabər günəş işığı və yağışla yuyulmuş təmiz hava dənizində cümdü. Göy arxada, meşənin üstündə guruldamaqda idi. Amma burada günəş parıldayır, düzənlik dirsəlir, çəməndə otlar üzərində yağış damlaları almaz kimi şəfəq verir, çay qızıl kimi parıldayırdı. Axşam idi. Günbatandakı qızartıdan çay, Dankonun parçalanmış sinəsindən şir-şir axan qan kimi qıpqırmızı görünürdü. Məğrur və qoçaq Danko qarşısındakı çölün genişliyinə nəzər saldı. Azad torpağa fərəhlə baxdı və qürurla güldü. Sonra isə yıxıldı və öldü. Ürəkləri ümidlə dolu fərəhli adamlar isə onun ölümünü hiss etmədilər və ürəyin Dankonun meyti yanına düşərək hələ də alovlandığını görmədilər. Yalnız ehtiyatlı bir adam bunu gördü. Və nədənsə qorxuya düşərək ayağını məğrur rəyin üstünə bastı. Ürək qığılcımlar saçaraq söndü. Göy yurultusundan əvvəl çöldə parıldaşan mavi qığılcımlar həmin o ürəyin zərrələridir. Qarı gözəl nağılını qurtardığı zaman çölü qorxunc bir sükut bürümüşdü. Sanki çöldə insanların yolunda ürəyini yandıran və özü üçün onlardan heç bir mükafat istəməyib ölən qoçaq Dankonun qüvvəsinə heyran qalmışdı. Qarı mürgüləyirdi. Mən ona baxdım və düşündüm. Görürsən, onun hafizəsində hələ nə qədər nağıl və xatirə var. Dankonun yanan böyük ürəyini, bu qədər gözəl və qüvvətli əfsanələr yaratmış insan xəyalını da düşündüm. Külək əsdi və bərk yatmış Zergil qarının cındırları altındakı quru sinəsini açdı. Mən onun qoca bədənini örtdükdən sonra yanında yerə uzandım. Çöl sakit və qaranlıqdı. Göydə hələ də buludlar yavaş-yavaş və cansıxıcı bir halda üzürdü. Dəniz boğuq və məhzun bir səslə guruldayırdı. Son.